Salam olsun hər bir kəsə, mənim əziz və dəyərli izləyicilərim, hər bir kəsi xoş gördük. Mənim sevimli izləyicilərim, həqiqətən də sizləri çox sevirəm, ona görə də sevimli deyirəm, yaxşı ki varsınız. Allah sizləri hər zaman var eləsin. Havalar haqqında mən bir neçə məlumatlar sizin nəzərinizə çatdırmaq istəyirəm. Bu günləri oktyabrın 22-sidir, üzr istəyirəm 28-idir, texniki səhv oldu, yəni 22-si dedim. Oktyabrın 28-idir, 28-dən etibarən havanın küləkli olması gözlənilir. 2 gün ərzində cənub küləyi, 29-u sabah axşam və gecə saatlarından etibarən havanın bir sıra bölgələrdə kəskin şəkildə dəyişilməsi gözlənilir. Temperaturlar 5, 10, bəzi yerlərdə 15 dərəcə kimi aşağı enməsi ehtimalı var. 29-30-da keçən gecə və 30-u səhər saatlarında demək olar ki, oktyabr ayının ən soyuq və sərin gününü yaşayacağıq. 29-30-da keçən gecə və 30-u səhər saatlarında Respublikanın bir sıra ərazisində Bakı, Abşeron yarımadasında yağıntı olması ehtimal olunur. Bəzi yerlərdə yağıntılar bir qədər ölkə ərazisində güclü olacağı ehtimal olunur və 31-də yenə də küləkli hava şəraiti davam edəcək və ay sonu dediyimiz həmin kütlədir bu soyuq hava dalğası və noyabrın ilk 10 günündə bir sıra proseslər var. Əgər onlar baş versə müsbət, yəni ilk 10 günü əla keçirəcək, olmasa isə əksinə ilk 10 günlükdə isti hava kütlələri olacaq və biz noyabr ayını yaz havasını daşıya bilər. Ətraflı məlumatlar olacaq. Bizi izləməyi unutmayın. Dəyərli dostlar, səhifəmizi izləməyə alın. Məqsədimiz 100 min, 200 min və 1 milyon olmaqdır. Və bütün səhifəmiz YouTube kanalı, Instagramda bizi izləməyi unutmayın və həmçinin arxa fonda gördüyünüz ətirlərdən sifariş istəsəniz bir nömrəli ətirləri siz nəzərinizə çatdırarıq və həmçinin siz istənilən ünvana çatdırılma pulsuzdur. Necə ki mənə bu sahədə inkişafda rol olmusunuz və inkişafda dəstək olmusunuz, daha doğrusu ümid edirəm ki, ətir sahəsində mənə dəstək olacaqsınız. Sizləri çox sevirəm. Bəzən səslər bir qədər çox olur, videolar uzun olur, üzrlü hesab verin. İstəyirəm ki, tam ətraflı sizi başa salım. Əgər bu sizə narahatsızlıq yaradırsa, rəy bölümdə öz şərhinizi qeyd edin, zəhmət olmasa.